Əziz dostlar, hamınızı Amerikadan, Kaliforniya ştatının San Mateo şəhərinə salamlayıram. Səhər saat 11-in yarısıdır. Hava çox tutqundur. Bu, Kaliforniyaya yaxın cənnət şəhərinin yanması ilə əlaqədar bütün ərazini tüstü götürür. Deməli, burada Humus Türk restoranıdır. Yəqin ki, mahnını eşidirsiniz. Çox qəşən restorandır. Bizim öz ağız dadımıza uyğun bir restoran. San Mateo'da ümumiyyətlə həddindən artıq restoranlar çoxdur. Qızılı payız. Burada deməli qarşıda biz balaca Şuan Çin restoranı görürük. Bax budur. Yəni kifayət qədər San Mateo gözəldir əslində. Günəş çıxanda daha gözəl olur. Qarşıda çox gözəl bir market var. Deməli Amerika marketi. Yəni burada San Mateo şəhərində böyük binalar yoxdur. Əsasən San Fransiskodadır. İnşallah San Fransiskoya gedəndə Allahın köməkli ilə yəni San Fransiskodan daha maraqlı videolar çəkəcəm. İnşallah bu bankdır. Yəni deməli bu böyük bir ərzaq mağazinidir. Həm də ikinci mərtəbəsi restorandır. Çox gözəl, xüsusi bir mağazadır. Yəni, mən təxmini bəzi yerlərini çəkirəm. Yəni, kifayət qədər San Mateo nəhəngdir. Rahat yaşamaq üçün bura kənd evləri çoxdur. Yəni, villaları nəzərdə tuturam. Yəni, gələn həftə inşallah Şükran bayramı olacaq, inşallah. Boranı, Amerikada həddindən artıq boranı çox yeyirlər. Mən görəndə ilk dəfə çox təəccüblənmişdim. Yəni, həddindən artıq.